Salam dostlar, mən Tüyü. Bugünlər yeni bir Pramakod videosu ile karşınızdayım. Bugünkü videomuzda deməli Pramakod olmayacak, ancaq bunu necə alacağımızı deyəcəkəm. Deməli dostlar, baxın, bunları 3-ü buradan, 4-də belə 7 dənə də. Bunları haradan, nə tər alsın? Bunlar nə işə yarayandı? Baxın, burada 4-ü, 6-ı, 7-si. Bu ifadəni havaya verir də, qara ilə özü sizə. Bunları da dostlar baxın, Free Fire KS'i Free Fire Championlar Ligi'ndən alsın bunları. Deməli dostlar baxın, YouTube kanalına girək bunların Free Fire'ın. Baxın dostlar, bunlar burada, bu izləmə var ha, 59.000 adam izlədi. İzləmə sayısı 70.000'ə satanda verdi bu hədiyəni sizə, Rusiya serverindəkilərə 70.000'ə satanda verdi. İndi birazdan da baxın, bu bir tane promokod video verəcək. Bu ortada promokodu verəcək. Birazdan bir yarım saat azda izləyirik də indi biz də bunu. İndi eləncəyinə verdi. Biz də indi baxın buradan. Hayır, git buradan. İndi buradan bunu almaq olacaq da. Hələn başlamayıb, başlayanda ala biləcək dostlar bunu. Videomuz bu qədər idi. Bunlar da belə dəyişdirirsən. Bu da var dostlar bir tane. Baxın, canlı yayın yazıb bura. Canlı. Dünyayı aydınlat, canlı yayını 1 dəqiqə, 5 dəqiqə, 15 dəqiqə izləyəndə sizə bu qutulardan verir, qutulardan da çıxır da nəsə. Baxın, indi maç 1-dədir, mən takımlarımı seçmişəm ağzıma gələn şeyi. Bu qutuları verəcək sizə hər like dəstəyinizdə. Belə də fikir versəniz, baxın burada dəstək var. 900-9600 nə qədər dəstəyə belə dəstəklər də. Deməli, beləcə seçin takımınızı, güclü takımları. Videomuz bu qədər. Birazdan yeni bir promokod videosu paylaşacağım. Sağ olun.